Salam, kanalıma xoş gəlmisiniz. Bu gün sizlər üçün malinalı, yumşaq, çox dadlı ruletimin hazırlanmasını göstərəcəm. Əminəm ki, siz də hazırlayıb çox bəyənəcəksiz. Keçək reseptə. Qabın içərisinə 5 ədəd yumurta, 1 çimdik duz, 5 xörək qaşığı şəkər tozu və 1 paket vanil əlavə edib 2-3 qat Ağarına qədər yaxşıca çalırıq. Çalışın yumurtaları yaxşı çalın ki, ruletimiz də çox yaxşı köçsün. Üzərinə 5 xörək qaşığı su əlavə edib yenidən çalırıq. Suyumuz ilıq olmalıdır. Və üzərinə Yarım paket kabartma tozu və 5 xörək qaşığı ələnmiş un tökürük. Unu tökəndə mikserlə yox, çırpıcı ilə çalırıq və un 5 xörək qaşığı dolu qaşıqla əlavə edin. Və yaxşıca azar-azar qarışdırırıq listimizin içərinə yağla çağı səririk və xəmirimizi listimizin içərinə tökürük. 150 dərəcə sobada bişiririk. 10-12 dəqiqəyə biskvitimiz hazır olur. Sobadan-sobaya fərq olduğuna görə siz öz sobanızın vaxtına görə ölçün bel soba listənə 2-3 dəfə yerə çırpırıq ki, içərisində hava qalmasın. Və biskvitimiz hazırdır. Və biskviti isti-isti e, bükürük və tam soyuyana qədər saxlayırıq. Və biskvitimiz tam soyudu və yağlı kağızdan açırıq. Mənim içərisinə krem şanti tökdüm. Siz hər hansı kremdən, qaymaqdan və demdən istifadə edə bilərsiniz. Mənim evdə bu xanada malinan var idi. İçərisindən biraz malinan özünü və biraz suyundan istifadə etdim. Və yenidən ruletimizi sıx şəkildə bükürük. Və soyuducuda yarım saat dinləndiririk. Mən üzərinə ağ şokoladı, içərisinə malina suyu qatıb üzərinə çəkdim. Və budur. Artıq ruletimiz hazırdır. Çox dadlıdır. Siz də mütləq hazırlayın. Əminəm ki, çox bəyənəcəksiniz. ə bu qədər. Kanalıma dəstək olmağı, videolarımı bəyənməyi və rəy yazmağı unutmayın. Sağ olun. Gözəl reseptlərlə inşallah görüşərik.